Talih müəllim, siz orada nə edirsiniz? İzah edim. Sən bu 100 ədəd paketləri çək. Biz nə edirik? Hər birisinin içinə bizim alıcılar üçün müxtəlif hədiyyələr yerləşdiririk. Nə deməkdir bu? Siz bu paketləri bizdən aldıqdan sonra birində də bu var. Bu kimlər üçündür? Bizdən bu paketi alan 100 alıcının içərisində 10 nəfər möhtəşəm hədiyyə qazanma fürsəti var. Bəs paketin içində nə var? 2 ədəd parfüm lüksdan gözəl ətir kişi və qadın üçün, adınız yazılmış TM Karizma ChatGPT-dən qələm və balladadan möhtəşəm bal sizi gözləyir. 100 alıcıya 10 fərqli hədiyyə və içində də 17. Biz sizi gözləyirik. Başqa yerdən özünüz üçün ətir, hər şey alırsınız. Amma 17 və dəyərli hədiyyə qazanma fürsətləri sizdə olmur. Sponsorlarımız A-Smart, Ballada, Səfərli, Parfum Lux, ChatGPT sizə bu fürsətləri təqdim edir. Məhsulunuzu bizdən alırsınız və hədiyyə qazanırsınız. Hörmətli sponsorlar, bu sizin üçün də gözəl fürsətdir. Həm satış üçün, həm tanınmaq üçün. İzləyicilər həm almaq üçün, həm də qazanmaq üçün.